Hal-hazırda e, pensiyalar e, konstitusiya, e, əmək pensiyaları haqqında qanun və beynəlxalq müqavilələrdən ibarət aktlarla tənzimlənir. Əgər müəssisə mə hər hansı bir məlumatı ötürmürsə və yoxsa ki bu məlumatlar arxivdə toplanmırsa, bu ə, şəxsin əleyhinə istifadə ola bilməz. Bir də bəzən olur ki, vətəndaşın işə girmə, çıxma əmrləri 6-cı bazar günləri təsadüf edir və həmin müəssisədə 6-cı gün iş olmuyor. Vətəndaşın məcburi dövlət sosial sığorta haqqında 1 manat belə vəsaiti görürüsə, vətəndaşın pensiya yaşı çatdığı halda biz ona 25 il gözləş veririk, yəni 25 il stajım var deyirik və pensiya təyin edirik. Yəni cəmi 1 il hərbi qulluqçusuz 50 olmuşusuz, surda sarı tələb olunmadan sizə pensiya təyin olunur. Saf niyyətli cütlüklər hansı ki, doğrudan da rəsmi nigaha daxil olublar. Ə, saf niyyətli cütlüklər kimi bunlar da doğrudan da artıq ə, rəsmi nigah kimi bağlamasalar da faktiki olaraq ərarvat münasibətləri var. Bizim qanvericlik o qadın yenidən nikaha daxil olduqda və ya kişi yenidən nikaha daxil olduqda onların pensiyasını dayandırır. Biz ailə başçısı deyəndə kimi nəzərdə tutmalıyıq? Qadını yoxsa kişi? dediyimiz kimi pensiya hüququ ən geniş yayılmış hüquq sahələrindən biridir və insanları bu məsələyəla bağlı bir çox suallar maraqlandırır. E, pensiyanın necə təyin olunması, onun tənzimlənməsi, onun növləri ilə bağlı. E, ona görə də biz bu gün pensiya hüququ barəsində danışacağıq. Bugünkü qonaqlarımız Vəkillər Kollegiyasının üzvü Aysel Əhmədova və hüquqşinas Kifayət Məmmədov olacaq. İstəyirəm mən elə ilk sualla başlayım. E, ölkəmizdə pensiyanın hansı növləri var və onun təyin olunma üsulları, prinsipləri hansı qanunvericilik aktlarına nəzərən aparılır? Əmək pensiyaları Əmək pensiyaları haqqında Azərbaycan Respublikası qanununun 2006-cı il yanvar tarixli ilə qəbul olan qanunla tənzimlənir. Hal-hazırda e, pensiyalar e, Konstitusiya, Əmək pensiyaları haqqında qanun və beynəlxalq müqavilələrdən ibarət aktlarla tənzimlənir və e, pensiyaların üç növü var: yaşa görə, əlilliyə görə və ailə başçısının tirməyə görə pensiyalar. Yaşa görə pensiyaların da özünün növləri var, təbii ki, hərbi qulluqçulara görə, adi vətəndaşlara dövlət müəssəslərinə təyin olunan yaşa görə pensiyalar və bunun yanında avtomatlaşmış qayda pensiyaları var ki, 2019-cu ilin 1 il tarixindən etibarən onlar da qüvvədədir. Burda bir əlavə mələqət də, yəni qanun tənzimləməklə bağlı bəlli olduğu kimi vətəndaşları bu pensiya məsələlərində sonuncu instansiya çatdıqda onların istəyi tam yerinə yetməyəndə onlar artıq üstə tuturlar Avropa Məhkəməsinə və Avropa Məhkəməsinin sırf pensiya hüququ ilə bağlı yanaşması çox maraqlıdır ki, Avropa Məhkəməsi yəni pensiya hüququnu mülkiyyət hüququ anlayışına da daxil edir və o orada qeyd eləyir ki, yəni bunu nəyə görə mülkiyyət hüququ kimi qiymətləndirir? Çünki pensiyanı bir qanını gözlənti kimi qiymətləndirir və birbaşa düzdür konvensiyanın özündə pensiya hüququ nəzərdə tutulmasa da, yəni bu sırf sosial rifahın bir növü olduğuna görə düşür konvensiyanın bir saylı protokolunun 1-ci maddəsinə sırf mülkiyyət hüququndan bağlı və digər maddələrin də çərçivədə məsələn şəxsiyyət və ailə hüququnun toxunmazlığı ilə bağlı hissədə də yəni pensiya hüququ o hissədə konvensiya ilə ehtiva olunur. Mənim elə kifayətimə bağlı qoyduğu əmə özünə bağlı sualım var. Kimiyyətan qeyd etdiniz ki, yaşa görə pensiyalar. Bu yaşa görə əmək pensiyaları kimlərə aidddir? Hə, yaşa görə pensiyalar kişilərdə fərqli, qadınlarda fərqli yaşlarda olur. Hal-hazırda kişilərdə 65 yaşdır və belə də davam eləyəcək, amma qadınlarda hal-hazırda 2023-cü ilin iyulun 1-dən etibarən 63 yaş yarımdır. Yəni 63 yaş 6 ay tamam olmuş qadınlar pensiya təyin edə bilər. Amma bu gələnil hər il 6 ay artırılacaq. 2027-ci ildə artıq qadınların da pensiya yaşı 65 yaş olacaq. Amma yaşdan əlavə başqa şərtlər də var pensiya almaq üçün. Ya ən az 25 il sığorta stajınız yəni sahib olmalısınız ki, pensiya alasınız. Kişilərdə və qadınlarda eynidir. Ya da 25 il olmasa nəticə yoxdur, amma 15 il sığorta stajınız var, amma ən azından 40320 manat pensiya kapitalınız var. Niyə 40320 manat pensiya kapitalına ehtiyac duyulur? O da bizə gözlənilən pensiya ödəniş müddətlərinin sayı 144 aydır. Minimum pensiyada 280 manatdır. Minimum pensiyanın 144 ə, misli Ə, məbləğində əgər pensiya kapitalına sahibisə, sizə 25 il sığorta stajı tələb olunmur. 10 il, 5 il, 15 il yəni heç bir fərqi yoxdur. Əsas odur ki, minimum kapitalı toplayasınız. Ya minimum kapital, ya da 25 il sığorta stajı. Ha, hə, əgər bundan heç birinə sahib deyilsinizsə və pensiya yaşına çatmırsınızsa, məsələn, kişilər 65 yaşına çatıb, qadınlarda 63 yaş 6 ayına. Əgər pensiya şərtlərinin uyğun sığorta stajına mənsub deyilsinizsə, onda sosial müavinət təyin edəcək. Bəzi ə, fikirlər formalaşır ki, yəni buyməcə yönümü götürsə yəni belə yanaşmadır ki, kişilərdən və qadınlara fərqli-fərqli yaş müəyyən edilməsi bu ayrıcıçlığı özündə ehtiva eləyir, yoxsa yox. Sizə Avropa Məhkəməsindən yenə bir кейs demək istəyirəm. Stage, stage və digərlərinin Birləşmiş Krallığa qarşı bir işi olur və orada Ərzaçı şikayəti ondan ibarət olur ki, yəni qadınla kişiyə fərqli yaşların müəyyən edilməsi, artıq onlara təyin olunan müavinatların da yəni fərqli olmasına gətirib çıxardır və bunları əlverici siz vəziyyətə salır. Və onlar hesab elirlər ki, bu yəni əlverici onlar əlverici siz bir vəziyyətdə qalıblar. Avropa Məhkəməsinin mövqeyi isə ondan ibarət olub ki, yəni sırf yerli məhkəmələr, yəni belə deyək, dövlətin özünün sərbəst sərbəstlik yəni sırf sosial rifahla bağlı bu xüsusi məsələlərdə, yəni müəyyən etmədə onun sərbəst sərbəst müəyyən etmə hüququ var və artıq ə, yəni milli hakimlər də hər hansı bir tədbirləri gördükdə bu sosial ə, təmnat növləri hissəsində. Yəni o beynəxa hakimlərdən daha yaxşı bilir, çünki o cəmiyyətin tələbatının nədən ibarət olduğunu daha yaxşı alınır və buna görə də Avropa Məhkəməsi hesab edir ki, yəni dövlət sırf bu sərbəstlik hüququndan istifadə edərək pensiyanın fərqli yaşların müəyyən edilməsinə ayrı-seçkilik kimi qiymətləndirilmir. Lakin o vurğulayır ki, bu görülən tədbirlər mütləq qaydada yəni açıq-aşkar, ədalətli açıq

düzgün olmalı. Və qeyd edilir hətta bizim qanunvericilikdə də nəzərdə tutulub ki, məsələn, bu heç də belə deyək, təsadüfi deyil ki, o qadınla kişinin bir müddətdən sonra, yəni ki, o bərabərləşdirmə artıq dövlətin sırf o sərbəstlik hüququndan istifadə edərək bir bir dövrdən sonra artıq onu bərabərləşdirməklə bu əlvəriş əlvərişsiz vəziyyətin aradan qaldırılmasını ehtiva edir bir növüsündə. Yəni əslində və dövlətin bu tədbiri təqdir təqdirəlayiq, yəni geyiməklərdir. Biz bayaqdan çox qanunvericilərdən danışdıq da, biraz da praktik cəhətdən danışaq. Ümumiyyətlə bizə e, Instagram hesabımıza da, YouTube-a da, çox belə mesaj qutumuza suallar gəlir bu məsələ ilə bağlı ki, e, insanlar əmək kitabçasına hesablanarkən ümumiyyətlə e, bəzən e, əmək stajı saplanmır. Necə saplanmır? Deyirlər ki, dövət sövsə müdafiə fondu, arxiv araşdırarkən e, deyirlər ki, burada artıq bu hesablanmamalıdır. Çünki bu qeyd olunmuyor və yaxud da burada ola bilər ki, işləməyib. Yəni burada qanunsuzluqlar olur da bu əsas götürərək e, bunu hesablamırlar. Burada çox belə problem yaranır ki, bəs əmək kitabçası etibarsızdırmı? Yəni burada bu adamın işlədiyi qeyd olunur, amma əmək stajı kimi hesablanmır. Bu praktikada çox problemlər yaranır. E, məhkəməyə qədər gedir bu işlər. Siz bir vəkil olaraq, hüquqşünas olaraq indi buna necə münasibət göstərirsiz? Belə deyək, yəni qanunvericilikdə 2006-cı ilə qədər olan qanunvericilikdə və vətəndaşların pensiya təminatı haqqında qanunda qeyd olunur ki, yəni stajman stajməyən olunur sırf əmək kitabçasından bu yəni qanunda açıq-aşkar yazır və ə, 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 əmək kitabçasında hər hansı şübhə doğurduğu təqdirdə yəni hər hansı bir bu şahid ifadələri ilə təsdiq olunda təsdiq oluna bilər. Yəni qanunvericilik alternativ bir növdə müəyyən eləyib. Yəni icraatı belə bir iş olmuşdur. Vətəndaş artıq yə müraciət etmişdi bizə və biz artıq iqtidiyyatını tərtib elədik, müraciət elədi. Birinci instansiya onun xeyrinə qərar qəbul etdi. Ayq napolyatsiya məhkəməsinin mövqeyi fərqli oldu. Ayq napolyatsiya düşündük, yəni doğrudan da ə, bu yoxlama aparılıb ə, və artıq şəxsin ə, həmin dövrdə işlədiyi hər hansı bir təsdiqini tapmır. Amma ümumi formalaşmış vahid bir mövqe var ki, ə, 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 əmək istirəm, əmək məcəl əmək kitabçası üzr istəyirəm, əmək kitabçası əsas götürülməlidir. Və ə, vətəndaş artıq bütün apellyasiya qərarına mövqeyindən sonra və inzibati iş olduğuna görə təəssüf ki, inzibati işdə çox uzun ə, sürür artıq bu uzun müddətdə tükənmişlik sindromu yaranır. Təəssüf ki, bir də ki, yaşdan əlaqədar olduğuna görə onlar çox yoruluq olurlar bundan və artıq inamı da itir. Və uzun müddət onları inandırdıq, ki, yəni düz təbii ki, biz qərarla, yekun qərarla bağlı heç bir garantiya verə bilmərik, amma ki inandığımız qanuna sökənərək biz kasasiya şikayəti verdik və kasasiyada ali məhkəmənin mövqeyi elə o vətəndaşın aleyhine oldu ve artıq iş qaydada apellyasiya məhkəməsinə və apellyasiya məhkəməsi əmək kitabçasına əsas gətirdi. Çünki əb, ə, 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 əmək kitabçasında hər hansı bir müdaxilə yox idi və belə bir ə, fikir də orada keçdi ki, yəni əgər müəssisə hər hansı bir məlumatı ötürmürsə və yoxdur ki, bu məlumatlar arxivdə toplanmırsa, bu ə, şəxsin əleyhinə istifadə ola bilməz. Yəni hər hansı bir hüquqi şə hüquqi şəxsin və yoxdur ki, hər hansı bir dövlət orqanının səfi nəticəsində sıravi vətəndaş pensiyacı bundan zərər görməməlidir. Və təbii ki, bu mövqe çox qürur verici bir mövqe dəsində qalsa, yəni və sonuna qədər gəldi. Amma sonrakı bir məsələdə yaranır ki, artıq təyin olunduqdan sonra bu uzunmüddətli bir dövr olduğuna görə bu ödənişlərə gəldikdə artıq çünki pensiya müəyyən bir pensiya toplanır və o düşünür ki, ona gündəlik bir miqdarda vəsait gələcək. Amma icrası mərhələsində artıq qanunvericiliyə istinadən o burda hissə isə yəni yaxşı olardı ki təbii ki o onlar müraciət etəsinlər və artıq onu tam bir şəkildə alsınlar ki yəni ən azından bir yəni, yəni kompensasiya düz, düzdür ondan bağlı səhvləmirəm isə var ki yəni mən arxiv araşdırmanı bağlı bir qeydi vurğulayım ki yəni arxiv araşdırmalar artıq istənməyə başlayıb əslində məktəbçəsi mötəbər bir sübut hesab olunmur yəni staj təsdiqləmək üçün məktəbçisi yetərlidir sözü əmək tapşırığını doldurma qaydalarında bəzi şərtlər var mühür doğru deyilsə. Yəni məsəl üçün SSR dövründən möhürdən istifadə olunur, amma 95-ci ildə artı. artıq. Artıq 95-ci ildə seçicə yoxdur. Yəni orada möhürdə o bəzi məqamlar var ki, onlara diqqət etmək lazımdır. Bir də bəzən olur ki, vətəndaşın işə girmə, çıxma əmrləri 6-cı bazar günləri təsadüf edir və həmin müəssisədə 6-cı gün iş olmuyor. Əslində buna çox diqqət etdirəndə bu məqamların olduğu görünür və onda mətəbər Yəni bu əməkdaş məktəbəliyin itirir ə, dövlət qurumu içində və ona görə də o mötəbəliyə şübhə olan hallarda arxiv araşdırmalarına müraciət eləyir. Və arxiv araşdırmalarında məsəl üçün müəssisənin fəaliyyəti tapırsa artıq bir problem olmur. Bəzən amma vətəndaşın məsələn praktikada olub belə bir hal ki, mən özüm rastlaşmışam, bir vətəndaş 7 il öz hesabına məzuniyyətdə olub Yəni öz hesabına müraciət olduğu dövr, sonda saca daxil edilə bilməz. Çünki əmək haqqı almayan vətəndaş 2006-cı ildən əvvəldən sübut gedir. Məsələn, 2006-cı ildən sonrakı dövrdə sosial sığorta stajında əgər məcbur dövlət sosial sığorta haqqı ödənilibsə, heç bir problem yoxdur. Öz hesabına da ola bilər, bəki müəssəsə deyib yenə də. Amma 2006-dan əvvəl öz hesabına müraciət olan vətəndaşlara sonda staj hesablanmırdı. Çünki əmək haqqı almırdılar. Və məsəl bu vətəndaş 7 ilini saca bundan hesablatdırmışdı. Yəni ona görə pensiyyu qazanmışdı. Yəni bu hallar olduğuna görə artıq qurum belə halların yaranması, yaranmaması üçün belə saxtak üçü. Yəni sadə əmək kitabçasında bir balaca belə şübhə olduğu hallarda Müəssisənin fəaliyyətini, vətəndaşın həmin müəssisədə nə məyə haq qalib alması ilə bağlı məsələləri araşdırır. Və müəssif halı var deyək ki, məyə haqı cədvəlləri yoxdur. Bu halda sadəcə bir insan hüquq məhkəməsi birə qəssapiyə heç vaxt etyas yoxdur. Siz bir insan hüquq məhkəməsinə getdikdən sonra, cəmi vətəndaşlara mən bunu hər dəfə deyirəm, bir insan hüquq məhkəməsi getdikdən sonra vətəndaşlar artıq fonda yenidən müraciət etsə ki, mənə pensiya təyin olunsun. O bir insan hüquqson sonra qəbul olunacaq. Çünki müəssisənin fəaliyyəti təsdiqlənib, vətəndaşın giriş-çıxış əmri, əmək tapşırısına sansə qəbul edir ki, vətəndaş orada işləyib, bitdi. Bir də e, bununla bağlı Nazir Kabinetin bir qərarı var. Pensiyalar bilirsiniz, biraz praktiki məsələ olduğu üçün sadə qanun yetmir. Bəzən bunun e, həll olması üçün Nazir Kabineti qərarlar qəbul edir. Prezidentin də sərəncamları var, Nazir Kabinetinin də qərarları var və o qərarda qeyd olunmuş məsələn xüsusi ilə bu maddə ki, əmək kitabçasının möhtəvərində balaca bir şübhə olduğu hallarda arxivlərlə şan üstək ə yoxlanılmalıdır. Hətta qanunun özündə də belə bir qeyd var ki, əgər arxiv arayışları ilə təsdiqlənirsə vətəndaşın pensiyası normalda 10 gün ərzinə təyin olunur da vətəndaşa pensiyalar ə, müraciətdən sonra, amma arxiv arayışı ilə təsdiq olmursa, məsələn başqa bir vətəndaşda bu arxiv arayışlarını görmüşükdə, artıq həmin gün təyinat getməlidir. Yəni arxiv arayışları əslində dövlət orqanı üçün çox belə mötəbər bir sübut hesab olunur ki, əmək tapşında çox hallarda olub ki, saxtakarlıq halları olunur. Adi bir müəssənin adı, ən çox müəssisə fəaliyyətinə bağlı niyə məhkəməyə gedilir? Məsələn müəssisənin adı deyək ki, X MMC-dir. X yanını balaca bir şey artırılır ya da hərfi dəyişlik eləyir. MMJ-nin adını yazıb mək, əmək kitabçasına yazırlar. Möhür var, hər şey var çünki çox rahat eləmək olur bunu təkrirdən eləmək mümkündür. Yəni bunu eləyirlər və gətirirlər. E, qurum baxır ki, axı belə bir insan heç vaxt mən bu müəssisədə işləyən birinə pensiya təyin eləməmişəm. Onlar da artıq şübhə olur ki, demək ki, bu saxtakarlıqla bağlı bir şeydir. Onda axı vəlaçına müraciət olunur. Yəni əslində bunun da səbəbləri burdan gəlib çıxıb. Biz bəylərlə danışdıq ki, pensiya təmin olunmasında müəyyən meyarlar nəzərə alınır. Pensiya kapitalı və staj. Bəs başqa hansı imtiyazlarsa varmı ki, biz deyə bilərik ki, həmin şəxslər pensiya ala bilərlər vəxtə əlavəcən 25 il güzəştlər var bəzi vətəndaşlara. Bu hansı vətəndaşlardır? Əgər vətəndaşın 2006-cı ilin yanvarın 1-dən 2018-ci ilin iyulun 1-inə qədər Hər hansı pensiya kapitalı varsa bu 1 manat, 2 manat, 3 manat, yəni heç bir limitlə məhdudlaşmır. Yəni ən balaca bir məbləğ belə bir gün belə işləyibsə vətəndaş 2018-ci ilin iyulun 1-inə qədər, 2006-cı ilin 1 yanvar tarixindən etibarən vətəndaşın məcburi dövlət sosial sığorta haqqında 1 manat belə vəsaiti görürüsə, vətəndaşın pensiya yaşı çatdığı halda biz ona 25 il düzəş veririk, yəni 25 il stajım var deyirik və pensiya təyin edirik. Minimum Ər, ə ə məcburi sosial sığorta qanuna daha böyük məbləğ varsa, yəni o üzərinə gəlir təbii ki, amma minimum 280 man pensiya verilir. Bu sadəcə bu vətəndaşlara olan güzəştlərdir. Burada da bir şərt var ki, 2019-cu ilin iyulun 1-inə qədər vətəndaşa yaşa görə sosial maaş təyin olunmamalıdır. Çünki təyin oluntsardıq sosial maaş, onun pensiyaya keçirilməsinə icazə yoxdur. Amma 2019-cu ilin yanvar, yəni iyulun 1-inə qədər vətəndaşın hər hansı balaca bir kapitalı varsa, o vətəndaşa biz 25 il sığorta stajı istəmirik. Qəbul edirik ki, onun 15 il sığorta stajı var və bu bir hədiyyə, güzəştlə olaraq qəbul olunur. Amma 2026-cı ildən etibarən 25 il üç 24 il olacaq. 2027-ci ildə 23 il. Aradınca getdikcə sığorta stajı ə, insanların yaşı elə bir yaşa gəlişətdir ki, artıq ən azından bir 2 il, 3 il işləməklərini məcbur bir şərt kimi qoyulur da. Məsələn, indi bu gün 25 il sığorta stajı hədiyyə eləyirik, 2026-da 24 il eləyəcəyik yedə 23ə getdikcə bu azalacaq. Ta ki avtomatlaşmış təyinatın rahatlaşdığı səviyyəyə qədər. Bir də başqa imtiyazlar da var. Bu 5 uşaq olan qadınlarla bağlı. Məsəl üçün bir qadın 5 və daha çox uşağını 8 yaşına qədər ən kiçik uşağa 8 yaşında olmadan azan, çünki o yaşa qədər tərbiyə edilməlidir. Tərbiyə edib və böyüdübsə, qadının yaşı 63 yaş yarını məsəl üçün bu dəqiqə 5 yaş azaldılır. Məsələn, kələnin 64 olacaq, o da 5 yaş azaldılır. 19 yaşa çıxır. Çünki qabiliyyət ki, bu qadın çox əziyyət çəkib, yəni daha tez pensiya çıxmaq hüququ alır deyir. Bu artıq ə, yeni qanun əlavə edilmiş dəyişikliklə artıq kişilərə belə tətbiq edilir. Əgər kişi həyat yoldaşı vəfat edib və ya analıq hüququndan məhrum edilib və növbətini bağlımayıb. Tək başına 5 uşağını böyüdübsə, o kişilərə 5 il daha tez pensiya çıxa bilər. Yəni 60 yaşına pensiya çıxa biləcək o kişilər. Sadəcə, yəni həmişə kimi 25 il sığorta stajı və sığorta kapitalı tələbi var təbii ki. Bir də ə, beş uşaq yox, sadəcə bir uşağına, amma 18 yaşındakı əlil uşaq. Yəni bir uşaq 18 yaşına qədər əlliliyi təsdiq olunan sənədi varsa, ana və ya təkbaşına ata fərqi yoxdur. Bir uşağını belə bu yaşa qədər böyüdübsə, 8 yaşına qədər həmin uşağı böyüdübsə, həmin valideynə də 5 il güzəşt tətbiq olunur. Çünki onun da ağır şəraitdə, yəni həyat sürdüyü nəzərdə tutulur və onun həyatı beş, yəni 65 yaşda yox, 60 yaşda pensiya çıxması nəzarət. Uşağın 8 yaşından çatdığı andan. Və amma 50, 50 qərə pensiyası olmalı. Yəni uşaq 50-lik həqiqətən almalı idi ki, yəni buna daha əvvəl sağlam imkanlar məhdud uşaqlar deyirdi. İndi 18 yaşındakı 50 uşaqlar deyirik qanun dəyişikliyi əsasən. Yəni 18 yaşındakı uşağını, 50 uşağını böyüdən qadınlar və təkbaşına böyüdən kişilər. Qadın amma təkbaşına olması şərti yoxdur. Qadın evdə ola-ola bunu edir. Amma kişilər təkbaşına olmalı mütləq. Yəni bilin, bilin sən ki, o böyüdürdə, yana ona böyütmür evdə. Böyüdürsə 5 il daha tez pensiya çıxmaq hüququ var deyirlər. Yəni bu cür imtiyazlar var. E, siz bayaq qeyd etdiniz 50 ilə bağlı. Bəs 50-yə görə pensiyalar necə təyin olunur? E, 50-yə görə mə pensiyaları birinci qrup, birinci dərəcə əlilərə fərqli qaydada, artı birinci dərəcəlilərdə qanun dəyişilib, e, orqanizm funksiyalarının 81-100% pozulmasına görə qəbul edilib. Və ikinci, üçüncü dərəcə daha əvvəl dediyimiz ikinci, üçüncü dərəcələri hal-hazırda orqanizm funksiyalarının 31%-dən 60%-nə qədər üçüncü dərəcəyə keçmiş. 61%-dən 80%-ə qədər də ikinci dərəcə. 1-ci dərəcə, yəni orqanizm funksiyalarının 81%-dən 100% pozulmasına görə əlillərdən tək tələbimiz 5 il xorta stajı və hər ə, əmək qabiliyyətli hər yaş dövrü üçün 4 ay xorta stajıdır. Məsələn, vətəndaşın əmək qabiliyyətli yaş dövrünü necə sayılır? Məsələn, 45 yaşında bir vətəndaş 50 yildədir. 1-ci dərəcəli, yəni 81%-dən 100%-ə qədər. Bu vətəndaşın ə, 45 yaşından 15 yaşı çıxırıq. 15 yaşdan etibarən hər bir vətəndaş əmək qabiliyyəti hesab olunur. 30 il dövrünə uyğun, hər ilinə 4 ay əmək stajı əgər varsa, bəs yetərli olur birinci dərəcəli əlillərdə. Yəni bu artıq yetərdi ki, vətəndaşa pensiya təyin olunsun. Ən az 5 il olmalıdı amma mütləq. Amma orqanizm funksiyalarının 31%-dən 60%-nə qədər və 61%-dən 80%-nə qədər olan vətəndaşlarda həm 5 il, ən az 5 il minimum sördə staj istəyirik, həm hərlinə görə 4 il istəyirik, həm də minimum pensiya kapitalını yığmağını istəyirik. Hı. Yəni minimum pensiya kapitalı yoxdursa onlara pensiya təyin edə bilmirik. Amma 81%-ə bu tələb yoxdur pensiya qətal 5 maaşda olsa əsodu ki işləyib, yəni ili var, yetərlidir. Amma hərbi qulluqçulara biraz məsələ dəyişir. Hərbi qulluqçular staj hər məsələsi alınmır ordada. Staj artıq heç bir staj istənilmir hərbi qulluqçulardan. Ə, amma 81 100% 50, yəni bir onlar, də o, sırf xid xidmət dövründə aldığı əlliliyə görə e, nəzərdə tutulur. Deyəcəm hərbi qulluqçulardan əgər peşəsi olan hərbi qulluqçudusa onlardan onlar iki yerə bölünür. Ə, müharibə dövründə müharibə ilə əlaqədar əlliyə olan hərbi qulluqçular digər səbəblərdən əl səbəb digər səbəblərdən əl olan hərbi qulluqçular və müharibə ilə əlaqədə orada məcəllə ki, müttəfiq müharibədə iştirak edəsin. Bu xidmət müddətlərini yerinə yetirərkən də buna daxildir və ya hər hansı bir, ə, yəni əsas odur ki, bu xidmət zamanı baş versin. Beynaxaq borcu yerinə yetərkən ola bilər başqa bir ölkədə yaralanıb, yenə də eyni şəkildə bunlar müharibə ilə əlaqədə əlill olan şəxslər hesab olunur. Digər əlill olan şəxslər hər hansı almış xəsarət nəticəsində sadəcə hərbiçidir. Bu da hesab olunur ki, əlill oldu. Hərbi qulluqçulara fərqi yoxdur müharibə ilə əlaqədar və ya digər səbəblərdən. Hər bir halda, əgər 81 faizdən 100 faizə qədər ələsizsizsə, sizdən heç bir sığorta sərci tələb olunmur. Yəni cəmi 1 ildə hərbi qulluqçusuz, əlill olmusunuz, sığorta sərci tələb olunmadan sizə pensiya təyin olunur. Amma müddətə həqiqət hərbi qulluqçular, yəni sadəcə bir lalta ayağı və ya bir il gedən hərbi qulluqçular mütləq organik funksion 81-100 faizi olmalıdır və müharibə dövrü ilə əlaqədar olmalıdır ya müharibə ə, vəziyyəti ilə əlaqədar xidmət vəsəilənin yerinə yetərkən döyüşdə olmaqla əlaqədar olduqda onlardan nə sorta tələb edə bilərik minimum pensiya kapitalı ilə ya minimum pensiya verə bilərik amma əgər ə, bu sadəcə hərbi xidmət zamanı alınmış adi bir yara nəticəsində, adi bir xəsarət nəticəsində baş veribsə, onlardan digər əllərdən nə tələbləri varsa, onlardan da bu tələblər yəni yə, istəmirik əlləlliklə bağlı saidcə düzdür qanunvericilikdə bu 21-ci ildən artıq tənzimləmə nəzərdə tutulub ki, yəni o müəyyən bir müddətə məyən olun, çünki əlləliyi müayinə edilməsi yəni, ya müddətli olur, bir də müddətsiz olur. Müddətsiz olduqda təbii ki, sual o sual doğurmur, amma digər halda, yəni müddətli əlləliyi müayinə olunduğu təqdirdə, yəni o artıq müddət bitir və müraciət eləyir. TSK-ya təzədən ələllik təyin olsun. Arada boşluq yaranır və o boşluq dövründə çox vətəndaşlar ondan əziyyət çəkir ki, əcnə qanunvericiliyə nəzərdə tutulub ki, o 6 ay dövrü onlara da verilməlidir, amma təəssüf ki, təcrübədə bu belə olmur. Yəni vətəndaş məcbur olur ki, artıq müraciət eləsin. Çünki qanunvericilik, əgər yenidən tutaq ki, biz şəxs müraciət elədi, müddət bitdi, yenidən müraciət eləyir, ələllik müəyyən olunur. Amma o aradakı 6 aylıq dövrdə, yəni e, bunun ortada qaldığı bir Əslən, dövr olub. Əslində bu olur. qanun olan dəyişiklik 6 ayla bağlı o məbləğin verilməsi 21-ci sentyabrda nə oldu? Bunun da olma səbəbi oydu ki, e, bizdə 20-ci ildə müharibə, 21-ci ildə müharibələr, yəni çox olduğu üçün 50 e, yəni Axtım, çox olma başladı və ki. insanlar təəssüf ki, və insanlar bununla bağlı 50-yə məcön o 6 ay ərzində müraciət edə bilmirdi bəzən. Yəni bitən kimi daha əvvəl belə idi ki, bitən kimi həminə müraciət edirdik, həminlər bərpa olunurdu və 50-yə görə pensiya davam etdirilirdi. Amma bu burda hər şey çox qarışıq olduğu üçün və karantin dövrüdə oldu həmin dövrdə insanlar müraciət edə bilmirdi, gecikirdi. Və gecikmələr olduğu üçün qanunla belə bir dəyişiklik gətirildi ki, 19 sentabrdan səfəmləmirəmsa bu dəyişiklik oldu. 29 sentabr 2021-ci ildən etibarən vətəndaşlar 6 ay müddəti ötürsələr də karantin dövrü olduğu üçün, müharibə vəziyyətində olduğu üçün, yəni bu şəraitdə insanlar 50 bitdiyin gələnə gedə bilmir də bəzən şeyə. Və 6 ay müddət ona görə icazə verildilər ki, 6 ay içində nə vaxt olursa-sa 50 bərpa edilirsə pensiya bərp olunmur, yəni o dövrdə dayamış sayılmır və 6 ay müddət o vətəndaşlara geri qaytarılır. Digər bir pensiya növü ailə başçısını itirməyə görə təyin olunan pensiyadır. Bəs bu haqqında insanlar nəyi bilməlidir əsasən? Ə, ailə başçını itirməyə görə pensiya üçün vəfat etmiş şəxsə münasibətdə 50-liklə eyni şərtlər tələb olunur. Minimum 5 il staj, hər il ə, üçün 4 ay, amma vəfat etmiş ə, ə, ailə başçısının hansı ailə üzvləri pensiyala bilər? Vəfat etmiş ailə başçısının 18 yaşındakı övladları, pensiya hüququaldı deyirlər. 18 yaşındakı 50i müəyyən olunmuş, 18 yaşdan yuxarı övladlardır. Məsələn, bir e, e, vəfat etmişəm. E, övladımın 16 yaşında 50i müəyyən olunub. Övladım 18 yaşını keçdikdən sonra da 19, 20, 21 yaşına belə artıq ailəbaşını itirməyə görə pensiya hüququ var. Bundan başqa ailəbaşını itirməyə görə e, ailəbaşçısının övladları əgər əyani təhsil alırlarsa 23 yaşına qədər icazə var ki onlara pensiya verilsin. Yəni 18 yaşına dayandırılmır bu pensiya. Hər halda təhsil müəssəsinin araşığı gətirilir və buna əsasən pensiya davam etdirilir. Bundan başqa ailə başçısının əri, arvadı, atası, anası ya ə, orqanizm funksiyalarının 31-60% ya da 61-80% pozulmasına görə əlliyi varsa həmin şəxslərə ya da pensiya yaşına çatıblarsa məsələn ata-ana, ər, arvad ya ə, kişilər 65 yaşına, qadınlar da 63 yaş yarma çatıblarsa onlara pensiya qoyulanır. Bundan başqa bir də belə bir şərt var ki, vəfat etmiş şəxsin övladı, bacısı, qardaşı ya da nəvələri 8 yaşını da çatmayıb və onlara bir nəfər baxır. Mən üçün bu vəfat etmiş şəxsin bacısı da ola bilər, qardaşı da ola bilər, atası, anası və ya ə, həyat yoldaşı da ola bilər. Bu şəxsə baxırsa, amma burada bir şərt var, işlənmirsən. Digərlərində işləmək şərti yox idi. İşləyib şə də pensiya ala bilərdilər. Amma burada əgər övladə baxırsa, 8 yaşından ki uşağa baxan şəxs işləmirsə, bu halda da pensiya təyin olunur burda bir ə, məsələn qeyd eləmək istəyirəm yəni düzdür burda qeyd edilir ailə üzvləri ə, bizdə qanunvericilikdə düzdür ailə anlayışı verilib amma yenə yəni, də mən istinad eləmək istəyirəm ki Avropa Məhkəməsinin bir qərarı var idi. Yəni orada sæc olaraq кейс olaraq çox maraqlıdır. Ə, İspaniyaya qarşıdır. Ə, şəxs bunlar ə, Roma adətlərinə görə ailə həyatı qururlar, yəni niqaha daxil olurlar amma bu ə, hakimiyyət həmin niqahi rəsmi nikah kimi tanımır. Yəni ə, sadəcə olaraq Roma adətlərindən mənalar hə <laughs> bizim dildə desək imamlıq ha Hə, ə, Roma adətlərinə bunlar nigah edir. Amma çox maraqlı məqam ondadır ki, hakimiyyət onların evdə olduğunu qəbul edir, faktiki qəbullanır. Və şəxs ə, vəfat edir, ə, həyat yoldaşı artıq müraciət edir ə, ailə başçısı intirməyə görə pensiyadan bağlı və təbii ki, hökumət istinad eləyərək qanunvericiliyin o maddəsinə ki, artıq sizin nigahınız rəsmi nigah deyil və bu əsasdan imtina eləyir. Ailə başçısı intirməyə görə pensiya təyin etmir. Və ə, Avropa məhkəməsinin mövqeyi ondan ibarət olur ki, okey deyir, razılaşır ki, hakimiyyət ə, haqlı olub ə, nigahın ə, belə deyək də etibarlılığını tanımamaq istədə düzdür, haqlıdır, haqlıdır. amma ə, nəzərə alsaq ki, hətta belə bir mövqedir o sağ niyyətli cütlüklər hansı ki, doğrudan da rəsmi nikaha daxil olublar. Ə, saf niyyətli cütlüklər ki, bunlar da doğrudan da artıq ə, rəsmi nikah kimi bağlamasalar da faktiki olaraq ərarvat ar münasibətləri var və ə, dövlət bunu tanıyib, çünki ə, nəzərə alıb və artıq buna ə, onlara yəni rəsmi nikah olmadığını, amma tan, faktiki olaraq təanədığı şəxslərə fərqli-fərqli münasibət bəsləməyinə ayrıseçkilik kimi qiymətləndirib. İndi düzdür, ə, bu biraz da sui-istifadə hallarına da yol verə bilər. Yəni o biraz mental yanaşmalardan, düşüncə tərzindən çox bu daha çox birəs ə psixoloji tərəflərdir, cəmiyyətin ümü psixoloji tərəflərdir, düzdür təbii ki, amma yenə də ə, mən çox istəyərdim ki, yəni bizim qanunvericilikdə də, yəni bizim məhkəmələrin də yanaşmaları sadəcə belə məhdudlaşdırmasın hüququ, hüququ daha geniş, ə, geniş anlam verməyə çalışsın və çünki təbii ki, onsuz da hər bir qərar veriləndə o individual yanaşma orada tək vahid təcrübə formalaşır, amma individual yanaşma hər bir halda olması daha yaxşı olardı. simvolik bir xüsusi ya yana yəni, belə həssas mövzularda yani. Mən bununla bağlı bir şeyə hal almaq istəyən bir məsələni qeyd etmək istəyirəm. Bizdə bu mümkün olmayacaq çünki hətta belə bir məsələ var. Məsələn mən biraz əvvəl qeyd etdim, ayə başçısı vəfat etdi, onun həyat yoldaşına ya orqanizm funksiyaları 31, 60 faizdən 61, 80 faiz pozulubsa bu halda ya da məsələn 63 yaş yarısından çatıb qadın bu halda pensiya təyin edilir. Amma hətta bizim qanunvericilik o qadın yenidən nikah daxil olduqda və ya kişi yenidən nikah daxil olduqda onun pensiyasını dayandırır. Biz bayaqdan siz qeyd etdiniz ailə başçısı. Biz ailə başçısı deyəndə kimi nəzərdə tutmalıyıq? Qadın yoxsa kişi yoxsa? Heç bir fərqi Yoy, yoxdur. He, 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 hər bir vergü təbii ki, qanunvericilik məcəllə elə bir bürgü apara bilməz yəni. Yəni hər biri vəfat eləyəndə digəri Və alacaq. Məsələn, qadın vəfat edir kişi 65 yaşını çatıb, qadının əmək pensiyası kişiyə təyinola bilər. Və ya qadın işləyəndə, onun xortasına görə kişiyə pensiya təyin olunur. Sadəcə o qanunvericilikdə tələblərə riayət olunmalıdır. Bağıqda həmkarım qeyd elədi ki, məsələn, yəni əgər qadın və ya kişi vəfat edir, ailə başçısı, yəni ailə başını itirməyə görə pensiya təyin olunmasın. Çünki vəfat edən şəxsə münasibətdə minimum həmin şəxsin 5 illik stajı olmalıdır. Ə, ə, əlavə olaraq hər əmək qabiliyyətli dövür üçün 4 ay ə, yəni əmək stajı olmalıdır. Yəni bu tələblərə riayət ediyən vəfat edən ailə başçısı olduğu təqdirdə artıq qanunverici müəyyən etdiyi kateqoriyadakı şəxslər ailə başçısını itirməyə görə əmək pensiyasına ala bilər. Məsə, həmin şəxs sonra evləndi, dən sonra dayanır bu. Onunla bağlı məsələn qeyd edim, bir də onu qeyd edeyim ki, məsəl biz deyirik 5 il staj lazımdır, minimum ə, hər ilə görə 4 ay lazımdır. Əgər əmək vəfat edən şəxs əmək pensiyası olubsa, yəni özü pensiyalan olubsa, ya əlilliyə görə ya da yaşa görə fərq et. Onun bu tələblər heç bir tələb olunmur. Artıq həmin şəxs zaten bu hüquqlar qazanmış fürs olaraq qəbul olunur. Bu, bu o, ə, ə, digər ailə üzvlərinə pensiya təyin olunmur. O tələb istənilmədən, yəni minimum 5 il olsun, hər läqədə 4 ay istənilmir. Artıq o pensiyaçı olubsa, artıq bu hüquqları var imiş deməkdir. Yəni bu yenidən yoxlanma aparılmır. Hə, yəni bu sadəcə olaraq ə e, evləndikdən sonra nikaha daxil olursa məcəllə ailəbaşçısı vəfat edib deyək ki e, qadın vəfat edib kişi ailəbaşını itməyə görə pensiya təyin olunub. Kişi yenidən nikaha daxil olduğu an pensiya dayandırılır. Çünki artıq onun keçmiş ailəbaşçısı olaraq deyil, artıq onun yeni bir ailəsi var. Mahiyyət ondan ibarətdir ki, yəni o pensiya hüququnun özünün belə təməl belə deyək təməli ondan ibarətdir ki, o sadəcə olaraq müəyyən bir dövrdə aldığı gəlirdən artıq şəxs vəfat eldiyindən sonra ailəbaşçı vəfat edəndən sonra artıq o ondan məhrum olur. Gələncə və və, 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 və bu artıq o kompensasiya məqsədi, yəni pensiya hüququnun özünün əsas, əsas təməl ə, məqsədi ilə ibarətdir ki, yəni şəxs hər hansı bir gəlir əldə eldiyirdi və bu qədəri tutumya ailəbaşçısına intirməyə görə itirir və dövlət artıq bunu ə, bu şəkildə təminat kompensasiya eləyir. Yəni mahiyyəti budur, yəni. Yəni ehtiyacına görə artıq şəxsindən nigaha daxil olduğu təqdirdə, yəni artıq yeni bir ailə başçısı yaranır və yaxud ki, düzdür, təbii ki, ailə başçısı deyəndə biraz bizdə qadın da kişidir, ki, fəlk mental düşüncə ilə kişilər ailə başçısıdır, kişilər. Xeyr, şey, qadın da ailə başçısıdır, çünki hər ikisi, hə, hər ikisi ailədə bir başçıdır. Bəli, biraz ə, ola bilər söz oyunu ki, ailə başçısı başqa bir fikir formalaşdırır, amma yəni Əlbəttə, əli başı dedikdə evə vəsait gətirən şəxs nəzərdə tutulur. Son olaraq ümmetə bilirik ki, bu pensiya çox geniş mövzudur. Amma yəni belə vətəndaşların bizim bu gün bura çox məsələyə yaxınlaşaq danışdıq. Amma belə bilməli olduğu ən əsas mövzulardan biri nədir ki, bunu çox vaxt yeni yaranmış üstü ola bilər bu, yəni çoxdan olmuş bir şey var, amma bunu insanlar bilmir. Bunun öhdə məlumatı yoxdur. Hansını deyə bilərsiz? Digər qeyd etdiyiniz kimi, yəni çox genişdir anlayışda, amma hesab elirəm ki, bu təhsil dövründən bağlı olan təhsil dövrünün ümumiya çağır hesablanmasını vətəndaşlarımız bilməlidir. Çünki 2006-cı ilin yanvarın 1-inə qədər artıq təslə başa çatmış şəxslərin o pensiya stajına daxil olunur və yenidən hesablanma aparıla bilər. Bir də ki, belə bir hallardan da rastlaşıırıq ki, yəni və buradan vətəndaşlara belə deyə müraciət eləyir ki onlar səslenir ki, yəni əgər belə bir halları varsa, yenidən müraciət eləsinlər. Sırf təhsildən bağlı hissədə müraciət eləsinlər və pensiyanın yenidən hesablanmasını ə, tələb etsinlər inzibati orqandan. Ə, digər bir məsələ ə, sual doğuran məsələ indi həmkarım da qeyd eləyir, ondan bağlı. Yəni ə, təhsil dövrünlə ə, olur ki, məsələn, şəxs axşam ə, oxuyur, amma həmin dövrdə də işləyir ə, və onlar düşünürlər ki, bunun ikisi də ə, zor təcrübə stajına hesablanmalıdır. Amma izbatı orqan səviyyəci olaraq bunun birini nəzərdə tutur ki, çünki ya təhsil dövrü nəzərə alınacaq ya da ki işlədiyi dövr nəzərə alınacaq. Bu da yəni çox mübahisə doğurur vətəndaşlar arasında. Çox sağ olun bu gün gəldiyiniz üçün. Mən düşünürəm ki biz, biz bu gündə biz hər şey təkrarlayıram bu cümləni, amma hər dəfə biz çox aktual mövzulara toxunuruq və insanların bilməyə olduğu məlumatlar hansılardır ki, onların birbaşa bəlkə də bu informasiyara sadi dildə çıxışları yoxdur. 嗯。<laughs> Am, məsələn onlara qeyd eləmək istəyirəm ki, bizim üçün maraqlıdır ki, bundan sonra sizə hansı mövzular maraqlıdır, siz nələri eşitmək istəyirsiniz. Çünki biz artıq düşünürük ki, bir çox mövzulara toxunmuşuq və bundan sonra sizin ehtiyaclarınız bizim üçün daha önəmlidir. Ona görə sizdən xahiş eləyəcəyik ki, 1030 abunemizdən və eyni zamanda yeni ola bilər ki, bizim abunələrimiz olsun. Onlardan izlədiyiniz təqdirdə, sizə hər hansı sual qalanıq qalırsa və ya düşünürsüzsə ki, bizim başqa hansı mövzularda ə, məlumatlara ehtiyacınız varsa və biz bunu çəkməliyisə, bizə qeydliyin rəy bölməsində və biz də ə, bu mövzu üzərində diskussiya apararaq və qonaqlarla birlikdə sizin üçün maraqlı bir kontent ortaya çıxaraq. Çox sağ olun izlədiyiniz üçün və son olaraq da bəyənməyi və ən əsası abunə olmağı unutmuruq. Sağ olun. <laughs>